Zelenskinin Avropa dövlətlərinə olan görüşləri, İngiltərə ilə, Amerika ilə, Türkiyə ilə, bu gün də iki gün bundan öncə də Azərbaycana gəlməsi və Azərbaycan dövlətinin açıqlamalarında barış missiyasında Azərbaycanın vasitəçilik etməsini irəli sürən bir addım attı. Evet. Bunların arkasında nə durur? Azərbaycanın maraqları necə qorunmalıdır? Azərbaycanın bu addımına qarşı Rusiya elitasında olan qüvvələr hansı mövqe sərgilədi? Niyə sərgilədilər? Maraqları Rusiyanı sevmək idi mi? Kiminsə əlini oynamaq idi mi? Azərbaycan məsələsinə qarşı niyə çıxdılar? Bunların hamısı müzakirə olunacaq məsələdir. Kör-körənə sevgi ola bilməz. Kör-körənə Vahid Ələkbərovun aşığı olmaq olmaz bu ölkədə. Vahid Ələkbərovun niyyətini millətə söyləmək lazımdır ki, niyə gəlmişdi? Kim göndərmişdi? 10 ildə Azərbaycana gəlməyən adam, Qarabağ məsələsində mövqe sərgilənməyən bir adam hansı sifariş ilə gəlmişdi? Onlar açılmasa bu ölkə öz sözünü deyə bilməz. Siz o suala cavab tapmışsınız mı özünüz? Mən Vahid Ələkbərovun Azərbaycan sevgisi olacağına şübhə eləyirəm, mümkün deyil. Deyirsiniz göndərib. Amma gəlib, göndərilib, kim göndərib? Putin göndərib. Məqsəd? Təbii ki, məqsəd Volodymyr Zelenskinin Azərbaycana gəlişi təsadüf olmayıb. Təsadüf olmayıb. Vahid Ələkbərov ondan əvvəl gəlmişdi. Vahid Ələkbərov ilə buradaydı da, burada olanda. Bəli. İndi Vahid Ələkbərovun Zelenski ilə görüşmədiyinə kiminsə bir şübhəsi ola bilərmi? Mən hesab edirəm, görüşüblər. Maraqlıdır. Vahid Ələkbərov Putinin təmsilçisi olaraq Azərbaycana gəlib. Volodymyr Zelenski ilə Azərbaycan Cumhurbaşqanı Sayın Əliyev danışıqlar aparır ki, bu savaş Ukraynanı dəzə bilər, bölgəni dəzə bilər. Təbii ki, müsbət və pozitiv mövqedən ciddi bir siyasət ortaya qoyub. Bu siyasətin də qarşı tərəf tərəfindən necə qarşılanmasına və məktubu, təbii ki, danışıqların məktubunu Putinə çatdırılmağın da vasitəçisi Vahid Ələkbərov olur. Mən hesab edirəm ki, bu təbii mənim fikrimdir. Vahid Ələkbərov Qəbələdə iştirak edir. Baxmayaraq ki, onun Qəbələdə olması haqqında heç bir yazı getməyib. Qarabağda Vahid Ələkbərovun olması sadəcə bir görüntüdən başqa bir şey deyil. Vahid Ələkbərov 100 min, 50 min dolları məktəb titirmək üçün gəlmişdi Qarabağa. Bəlkə investisiya qoymaq üçün gəlmişdi. Nə idi? Hansı investisiya idi? Məktəb. Məktəbin vəsaiti nə qədər olacaqdı? Rusiyanın da... Eyni zamanda Qarabağ savaşı dönəmində Vahid Ələkbərovun hansısa bir mövqeyini eşitdinizmi? Yox. Azərbaycana çox sayılı iş adamları para yatırtdılar əskərlərə. Vahid Ələkbərovun para yatırdığını gördünüz, eşitdinizmi, gördünüzmü? Yox. Ona görə də bugün Vahid Ələkbərov aşiqlərə də hətta çıxıb. Onun haqqında danışmaqdan deyil. O Putin göndərib. Azərbaycan adını və soyadını daşıdığına görə gəlib. O başqa bir Azərbaycana bağlı aidiyyatı yoxdur. Volodymyr Zelenskinin Azərbaycan dövləti təklif ki, Rusiya ilə bir araya gəlib artıq məsələləri savaş ilə deyil, masada həll eləmək lazımdır. Sahədə deyil, masada həll eləmək lazımdır. Onunla bağlı danışıqlar gedib. Burada olan danışıqları da Vahid Ələkbərov Putin aparıb. İndi orada danışıqlar gedəcək. Mən bu təşəbbüsü müsbət dəyərləndirirəm. Putin özü gələ bilərmi Azərbaycana? Artıq müəyyən bir razılaşmanın olacağı ehtimalları var. Həm Putinin bugünkü mövqeyi, Rusiyanın dünya siyasətində düşdüyü durum onu tələb edir ki, belə bir təşəbbüsə Putin gələ bilər. Amma eyni zamanda Zelenski də burada hazır olmalıdır. Çünki burada itirəcəkləri və alacaqları var hər ikisinin. Ona hazır olmalıdırlar ki, bir araya gəlsinlər. Bir araya gələndə düşmən bir razılaşma, bir saziş imzalanmalıdır ən azından. Ona hazırlaşmalıdırlar. Mən bugün Ukraynanın düşdüyü durumu belə hesab edirəm ki, Ukrayna saziş imzalamaya hazır olacaq. Putinin təklifləri daha ağırlıqlı təklif kimi masada olacaq. Orta Doğu savaşında İranın dağılmaması fonunda Ukrayna böyük mövqe itirməsinə gətirən bir durum içərisinə girdi. Avropa dövlətləri bilirsiniz daha çox Ukraynanın arxasında dururdu. Özəlliklə İngiltərə.
Amma İran savaşında İsrailə və Amerika diş göstərən İran və bölgə dövlətlərinin tutduğu mövqe Avropa dövlətlərini daha canacaqlı bir duruma salıb. Çünki Rusiyadan qaz, neft axını gedən Avropa daha çox Hörmüz boğazından İrandakı Türk körfəzindən. Türk körfəzindən ora böyük bir enerji resurslarını daşıyırdılar və ondan da özlərini qoruyurdular. Bugün hər ikisindən məhrum olma təhlükəsi Avropanı darmadağın edə bilər. Və o təhlükəni Avropa yaşayır. Ona görə Avropa çalışır siz Zelenskiyə desin ki, siz Putinlə anlaşın. Putinlə anlaşın ki, İranla da münasibətlərimizin yaxşılaşmasında Putin iştirak edə bilsin. Yəni biz Putinlə anlaşaq, siz anlaşın ki, biz də anlaşaq. Anlaşandan sonra biz də digər körfəz dövlətlərindən, İranla da ilişkilərimiz elə quraq ki, dövlətimiz böyük bir travma yaşamasın. Bu baxımdan Avropanın bugünkü mövqeyi Zelenski üzərində bir ağırlıq var. Putinə də mesajları var açıq-açığına ki, biz sizlə anlaşmaq hazırıq. Müəyyən mənada embargoları götürmək istəyirik. Təkliflər artıq rəsmi və qeyri-rəsmi səslənməkdədir. Səsləndiyi bir dönümdə təbii ki, belə bir fürsətdən Azərbaycan dövlətinin yararlanıb barış masasının qurulmasını təklif etməsi çox uyğun bir zaman seçimidir. Mən bunu Azərbaycan dövlət başçısının uğurlu siyasəti kimi dəyərləndirirəm. Azərbaycanın beynəlxalq nüfuzunun artmasında ciddi rol oynayacaq bir siyasət kimi dəyərləndirirəm. Eyni zamanda onu da bildirmək istəyirəm ki, bugün gerçəkdən də uduzan bir Amerika, kaybeden bir İsrail, dünya siyasət səhnəsində cılız bir duruma düşdüyü bir zamanda kim qazanacaq, nə kim addımlar atacaq, orada ən şanslı dövlətlərdən biri Azərbaycan və Türkiyədir. Biz doğru siyasət yürütsək, bizim qarşımızda bu bölgədə hansısa bir güc dayana bilməz.